Münaqişə Qarabağ deyil, Ermənistan-Azərbaycan münaqişəsidir və Dağlıq Qarabağ bu münaqişənin özəyini təşkil edir də. Bununla belə Azərbaycanın qərb rayonları ilə Naxçıvan arasında eksklavlar və əlaqələr, dəhliz məntiqi, sərhədin demarkasiyası və delimitasiyası problemləri hələ də qalmaqdadır. Bu sözləri Beynəlxalq Tədqiqatlar İnstitutunun Avroatlantika Təhlükəsizliyi Mərkəzinin aparıcı elmi işçisi Sergey Markedonov Ermənistanın güç faktoru proqramında deyib. Bu o deməkdir ki, müharibə qaçınılmazdır. Mən deməzdim ki, belə bir ehtimal 100%-dir. Amma münaqişə həll olunmayana, hamının razılaşdığı müəyyən bir fiqur tapılmayana qədər bu sual açıq qalır. Təbii ki, belə bir ehtimal var deyə o əlavə edib. Azərbaycanda növbədən kənar prezident seçkilərinin keçirilməsi ilə bağlı qərarı gəlincə, ekspertin fikrincə İlham Əliyev özünü torpaq toplayan imicinin təbliğ etməyə çalışır. O, əlavə legitimlik qazandı. Belə çıxır ki, o Qarabağsız Azərbaycanın prezidenti olub, indi də Qarabağlı Azərbaycanın prezidenti olmağa çalışır. Fərq var və o bu imicini bərqərar edib. Torpaqları toplayan adam kimi yenidən seçilmək istəyir. Bu yalnız daxili siyasət üçündürmü? Xeyr, təkcə daxili siyasət deyil, xarici amillər də daxil olmaqla bir çox amillər ona 2023-cü ildə etdiklərini etməyə imkan verən şəkildə inkişaf etdi. Bunsuz üçüncü ən qısa Qarabağ müharibəsi qeyri-mümkün olardı. Onun sözlərinə görə həm Moskva, həm də Qərb Ermənistanla Azərbaycan arasında sülh müqaviləsinin bağlanmasına maraqlıdır. Dinç tənzimləmədən kim faydalanacaq? Nəqliyyat kommunikasiyasının blokdan çıxarılması da proseslə yanaşı gedir. Müharibəyə hazırlaşırsansa, nəqliyyat kommunikasiyasını blokdan çıxarmaq mümkün deyil. Əgər sülhə razılaşırsansa, onda blokdan çıxma. Ancaq bu da çətin bir sualdır. Kim, necə və hansı konfiqurasiyada kommunikasiyaları açacaq və benefisiar kim olacaq deyə elmi işçi bildirib.